بسم الله الرحمن الرحیم. امر به معروف اسلامın اساس دستورlarından biridir. Çoxlu ayələrdə və hədislərdə buna təkid olunub, tövsiyə olunubdur. Məruf, yəni tanınmış. Əmr bi məruf, yəni tanınmışa göstəriş vermək. O ki, fitrətə tanışdı. O ki, insanın əqlinə yad deyi, aşinadi, məhrəmdi, ona deyərlər məruf. Vacibat və müstəhəbbata məruf deyərlər. Çün insanın qəlbinə, fitrətinə yad deyi, tanışdı. Günahlara, haramlara münkər deyərlər. Çün insanın fitrətinə, vicdanına, daxili dərkinə yad. Əmr bi məruf, yəni vacibata əmr eləmək, müstəhəbbata əmr eləmək, çağırmaq, müstəhəbbata aparmaq, insanları göstəriş vermək, ta vacib işləri görsün, müstəhəbb işləri görsün. Tarixi cəhətdən də araşdırsaq, bütün peyğəmbərlərin işi bu idi, imamların işi bu idi. Hətta İmam Hüseyn əleyhissəlam öz qiyamını, bir səbəbini bu amilinə, bu sözünə təhlil eləyir. Pəs əmri bi məruf və həmçinin kənarında nəhyəz münkər İslamın böyük qanunlarından biridir. Bir sıra şəraiti var lakin, yəni hər kim eləyəməz əmri bi məruf eləsin. Əmr-i bi məruf ediyənin ilk şərti budur ki, özü mərufu tanısın, özü münkəri tanısın, özü bilsin günah nədir, özü bilsin savab nədir, özü bilsin vacib nədir, özü bilsin müstəhəb nədir. Bəs ilk şərti mərufu tanımaqdır. Bəzən insan mümkündür, özü hələ mərufu tanımaqda cəhaləti var. Bu nə cür başqalarını əmr-i bi məruf edə bilər? Bu ilk. İkinci şərti budur ki, insan əmr-i bi məruf eləyəndə məruf yolundan eləməlidir. Yəni o da müsbət üslublarla əmr-i bi məruf eləməlidir. Əyri üslublarla yox. Bu insana bəraət gətirməzsi, mən əmr-i bi məruf eləyirəm, hər nə yolundan eybi yoxdur. Təhqir eləyəm tərəfi, istehzad eləyəm, lağa qoyam da. Bəzən nalayiq sözlər də deyən biləsinə, bu cür şeylər olmaz. Pəs mərufi, məruf yolu ilə. İnsan istəyir birini yaxçı işlərə dəvət edəsin, özdə yaxçı üslubuna gərək dəvət eləyə. Refqo mudara ilə, yəni getinmaqla, insanları məhəbbət ilə. Sonra bir məsələ də vardı, ən mühim əmri bi mərufda nüktə insan əməli ilə də əmri bi məruf eləyə bilər. Yəni, rəftari ilə, davranışı ilə, əməli ilə bir növ hərəkət edə ki, o özü təsir götürə, bu işdən təsir ala və dərs ala. Rəsul-i Əkrəm bir şəxsi göndərirdi bir öz qovmuna ki, dinə dəvət edəsin, buyurdu ki, ələykə bir rəfqə və qovl-i sədid. Sən iki işi rəayət edə. Əvvələn, mülayim ol, İkinci cəhətdən də düz danış, möhkəm dəlilli danış, məntiqli danış. Pəs ruhi baxımdan mülayim ol, söz baxımından da subutlu söz danış, məntiqli söz danış. La təkun fəzzən və la qəlizən və la müstəkbirən və la həsudən. Ruhi cəhətdən belə olma, çobut danışıq, təkəbbürlü, iqayisli, tərs sözlərlə, pəxilcəsinə sözlərlə, bu cür sözlərlə danışmaq. Həsə, əmr-i bi məruf İslamda vacibatdandır. Əmr-i bi məruf İslamda İslamın böyük tövsiyələrindəndir. Lakin şəraiti ilə insan görə əmr-i bi məruf eləyə. Əssəlamu aleykum və rəhmətullah və bərəkatuhu.